Bakıda və bir sıra bölgələrdə tətbiq edilən həftə sonu küçəyə çıxmaq qadağası bir müddət davam edəcək. Ölkə TV-nin məlumatına görə, bu həftə yaşayış yerini və olduğu yeri tərk etməmək şənbə və bazar günlərində tətbiq edildi. Gələn həftə isə bu qadağanın şənbə, bazar və bazar ertəsi günlərində tətbiq ediləcəyi gözlənilir. Bazar ertəsi 15 iyun qurtuluş günü qeyri iş günü olduğu üçün iyunun 13-ü, 14-ü və 15-i günlərində evdə qal tədbirinin tətbiq olunacağı bildirilir.